6800 manat deyir. Allah and olsun. 6800 manatdır maşının qiyməti. İlkin ödəniş 2019-cu il Dodge motor, 2 motor. Ya da bundan artıq nə istəyirsiniz? Allah and olsun. Həqiqətən ha, hər şeyi qoyuram mən qırağa. Dodge motor, 2 motor, hamınızın axtardığı həmin o Elantra 6800 manat ilkin ödəniş. Özü zəmanət də verəcəklər sizə. Əməlli başlı yazılı kağızda nəsə problem olarsa qayıdacaqsınız yenə də Avtoexpress Bakıya. Bu adamlar özlərinə o qədər güvənirlər ki, Avtoexpress Baku özlərinə, öz maşınlarına o qədər güvənirlər ki, işlənmiş maşına zəmanət verirlər. Nə bilim, rulevoyuna, motoruna, korobkasına 6800 manat ya kişi. 2019 model. Maşının içinə baxın sən canlı. Özünüz baxın. Bax, öz gözlərinizlə baxın. Mən sizə səslə atmıram ki, bunu səslə atıb izah eləmirəm. Oturacağa baxın. Bax, parçadır, parça. Bir dənə ləkəsi, bir dənə cırığı, heç bir şey yoxdur. İdeal vəziyyətdə. Hətta ayaqaltılara baxın, hamısı radnoyu. Bax, Elantra. Üstündə yazısı ilə zadla. Torpedaya, nə bilim, orada abifkaya, qapıya. Qardaş, idealdır da, çox ideal maşındır. Həqiqətən ideal maşındır. 6800 manata da mənə verərlər. Elantra hamının istədiyi, hamının aldığı, hamının güvəndiyi maşın. 055 411 97 97. 055 413 97 97. Qardaş, zəmanət verirlər. 2019 model, 2 Dodge motor, 6800 manat ilkin ödəniş. Nə bilim, eyvallah.